Mitolojiyasında qurdun çox xüsusi bir mənası olduğunu bilirsinizmi? Müxtəlif ölkələrin mifologiyalarında da yer alan qurt motivi türk xalqının simvolu hesab edilir. Bir türk dastanında qurddan nəslin davamlılığını təmin edən və türk xalqını yox olmaqdan xilas edən əsas varlıq, başqa dastanında isə Türklərə yol göstərən bir bələdçi kimi bəhs edilir. Bozqurt eyni zamanda Türklərin inancına görə müqəddəs varlıq hesab olunur. Türk əfsanələrində müqəddəs varlıq kimi qəbul edilən Bozqur türklərin özləri ilə eyniləşdirdikləri, ana və ata olaraq qəbul etdikləri bir heyvandır. Bozqurdun eramızdan əvvəlki dövrlərdən türklər tərəfindən müqəddəs sayılmasının və milli simvola çevrilməsinin ən mühüm səbəbi türklərin bozqur nəslindən olması əfsanəsidir. Güclü və çevik bir heyvan olan, azadlığı, sürəti və təbiəti təmsil edən qurdun türklərin xarakterini də əks etdirdiyi düşünülür. Türk dünyasının müxtəlif yerlərində qayalarda və ya məzar daşlarında Tanrıqurd təsvirlərinə rast gəlinir. Tarix boyu qurt fiquru türk dövlətlərinin gerblərində, bayraqlarında və sikellərində də əks olunub. Türkiyə Cumhuriyyətinin ilk illərində üzərində boz qurt təsvirləri olan sikellər də buraxılırdı.